Mehdi Hüseyn Kəram əfsanəsi. Səslendirən Aslanova Günnur. Mən bu hekayədə bir igiddən danışacağam. Bu igidi el arasında Qaçaq Kəram adı ilə tanıyırdılar. Kəram öz dəstəsi ilə bərabər dağlarda, dərələrdə yuva salmışdı. Onun qan düşməni İsrafil ağa da özü kimi güvvətli, cəsur bir adam idi. Yalnız bir fərqləri vardı. Kəram çar divanından qaçaq düşmüşdü. İsrafil ağa isə çar himayəsində yaşayırdı. Günlərin birində hələ obalar yaylaqda ikən Kəram dəstəsini çəkib Arva uşağına görməyə gəlmişdi. Dostları dəyərlərə dağılışıb paltarlarını çıxarmadan aynalı tüfənglərini yanlarına qoyub yatmışdılar. Kəram özü isə alaçıqda yorğun döşək saldırıb uzanmışdı. Ağır və məşaqətlə yorğunluğu unutmaq istəyirdi. Amma onun gözlərinə yuxu getmirdi. Düşmənliyini unuda bilmirdi. Kəram gecədən xeyli keçmiş qalxıb alaçıqdan eşiyə çıxdı. Gəzindi, ətrafı yoxladı. Bütün oba sanki əbədi yuxuya getmişdi. Adətən sayiq yatan qapı itlərindən də səs səmir gəlmirdi. Kəram isə düşmənliyinin hər dəqiqə qəfildən hücum edə biləcəyini düşünürdü. O gəzinə-gəzinə obadan bir az kənarda, hündür qayanın dalına girib, çəşiş çəkən dostuna yanaşdı. Qəstən pıçıltı ilə soruşdu. Yatmısanmı Mərdan? Cavan qoçaq da yorğun idi, amma yatmamışdı. "Xeyr, Kəram dayı" dedi. "Əgər yuxu məni üstələsə, barmağımı kəsib duz basaram." "Duzun varmı?" "Var, Kəram dayı" deyə Mərdan çuxasının vəznəsini göstərdi. Yaralı barmağa duz basmaq vəfalı dost nəzərində o qədər də fədakarlıq değildi. Kəram Mərdana bir söz demədən yenə gəzindi. Yenə ətrafı dinlədi. Bu sakit, səssiz aləmdə hər şey rahat idi. Yalnız Kəramın ürəyi rahat ola bilmirdi. Oba üzərini çəmbürmüşdü. Axşamüstü mavi göyün boşluğunda gözəl bir gəlin ədası ilə süzən ay İndi hardasa gizlənmişdi. Kəram çox gəzib dolandı. Test-test çəndən siyrilib çıxan yollara çox nəzarət saldı. Amma heç bir ins, cins gözünə dəymədi. Kəram yenə sakit ola bilmədi. Görünür İsrafil ağa bizim gəlişimizdən xəbər tutmayıb. Yoxsa indiyəcən harda olsaydı dəstəsini çəkib üstümüzə gələrdi. deyə düşündü və alaçığına qayıtdı. Qaranlıqdan arvadının səsi eşidildi. Kəram, gözümün nuru, gəl uzan. Mən qalxıb çəçiyini çəkərəm. Vəfalı qadın köksünü ötürəndə kədər dolu bir ah çəkdi. O yaşarmış gözlərini göyə dikib Allah'a yalvardı. Ey böyük Tanrı, mənim balalarıma rəhmin gəlsin. Kəramın ürəyi poladdan möhkəm, ipəkdən yumşaq idi. Arvadının xeyir duası onu da qəhərləndirdi. Qəm yeməcə sabah, dedi. Yaman günün ömrü az olar. Qadın dimmədi. Ərinin səsindəki qəm nidaları onun qüssəsini daha da artırdı. Kəram uzandı. Tüfəngini yorğanının üstünə qoydu. Azca yatmaq dünyanın dərdi, kədərini unutmaq istədi. Gecə o qədər uzun, saatlar, dəqiqələr o qədər ağır idi ki, nəhayət Kəramın gözləri qapandı. Şirin yuxu o mərd, o qüvvətli, o qüdrətli gedi məğlub elədi. Kəram nə qədər yatdığını bilmədi. O yalnız hava işıqlanmağa başlarkən oyandı. İndi artıq qorxu azalmışdı. İsrafilağa gündüz sözün fikrinə düşə bilməzdi. Kəram yerindən qalxaraq alaçığı tərk etdi. Obanın şimalında dünən keşikçinin dayandığı qaya dibində Pıq pıqla qaynaya mumcuqlu bulağa tərəf getdi. Hələ gənc yaşlarından sevdiyi bu cür çeşmə ən əziz xatirələrlə bağlı idi. Kəram tüfəngini qayaya söykədi. Patron daşını açıb daşın üstünə qoydu. Çıxasının ətəklərini qatdıyıb kəmərlərinə keçitdi və qollarını çırmadı. Buz kimi soyuq suda doyuncə əl üzünü yudu. Əgər bu dəmdə güzgəyə baxsaydı Geniş alnındakı xəncər yerinin, qaraşın saqqalına, uzunsov qırxıq başına, qalın burma bıqlarına, nə isə daxili kədərlə yanan iri, tünd qara gözlərinə necə yaraşdığını duymamış olmazdı. At belinə qalxanda saçaqlı papağı, qara yapıncası onu nəhəng bir qartala oxşadırdı. Amma indi bulaq başında yuyunan vaxt Kərim sadə və Siravi kənddəli qanlısından fərqləndirmək çətindi. O yaylıqla əl üzünü silib daş üstündə oturdu. İstər istəməz dərində düşüncələrə daldı. Özünün, ailəsinin, dostlarının taleyini fikirləşdi və namərd zəmaniyə lənət oxudu. Kərim bilirdi ki onu arvad uşağından elobasından də dərcin salan bu zəmanətdir. İsrafil ağanı öldürsə də həyat onun üzünə gülməyəcək. Kəram gənclik illərində indiki kimi Qarabağa qabaq değildi. O gülər, oynayardı, zarafatlaşardı. Qəhqəhə çəkəndə qənt kimi ağ dişləri görünər, dağdərədə əks sədə verən səsi köhlən atın kişnəməyini xatırladardı. Yox, görünür, anlıma belə yazılıbmış. Elobadan uzaqda, qürbətdə ömrümü başa vurmaqdan qeyri çarəm yoxdur. deyə düşünərkən patrondaşını çeynindən aşırdı, tüfəngini də götürüb obaya qayıtdı. Alaçığa girmək istəyəndə qapıdan sağda çətənin divində gözünə bir patron sataşdı. Kərim duruxdu və dərhal qeyri ixtiyarı patrondaşını yoxladı. Bu mənim deyil deyə xayalan yoldaşlarını danladı. Böy oğlunu göndərib onların hamısını çağırtdırdı. Bütün dəstə yığışandan sonra əlindəki patronu yuxarı qaldırıb dostlarına göstərdi və təhəmmüdlü nəzərlərlə bir-bir onlara süzərək "Hamı eşitsin" deyə ucaдан soruşdu. Bu kimindir? Qaçaqlar test tələsi patrondaşlarını yoxladılar. Kəram bir də soruşdu. Kimindir, hə? Heç kəs patron itirməmişdi. Kəramin rəngi kömür kimi qaraldı. "Ay uşaqlar," dedi. "Bu gecə İsrafil ağa burdaymış. Məni vurmağa gəlibmiş. Ax Mərdan, Mərdan. Bax, yaxşı göz qulağda olmamısan." Mərdanın rəng ruhu qaçdı. Bir an belə onun gözünə yuxu getməmişdi. "Kəram" dedi. Qaçaqların gözlərində sanki eyni sual yazıldı. Niyə ki Kəram öz sualına cavab verə bilmədi. Onu dinləyənlər içərisində arıva duşaq da var da. Kəram əmr elədi. Gedin, atlanın, dağlara çəkilək. İsrafil ağa da qazaqlar da hər dəqiqə başımızın üstünə ala bilərlər. Yoxsa Kəram qorxurdu. Əlbəttə yox. O bütün obanın gülləbaran olunmağını istəmirdi. Qaçaqlar atlanıb yola düşdülər. Biraz gedəndən sonra oba görünməz oyan olanda Kəram atının qantarğasını çəkdi. Moral gözdür. Ceyran yerişdi ki, hər ayğır şahə qalxaraq yanakı dayandı. O bir atların yolunu kəsdil. 12 nəfərin gözü Kəramə tikildi. Hamı diqqət kəsildi. Kəram dedi: "Ay uşaqlar, İsrafil ağa keçəyəkən obaya gəlibmiş. Ancaq məni vurmayıb. Bilirsinizmi nə səbəbə? Hə? O mənim düşmənimdə olsa əsil igiddir. Məni arvadımın yanında gördüyü üçün fikrindən daşınıb. Bu patronu da o atıb. Demək istəyib ki, səni öldürə bilərdim, amma arvadına bağışlayıram. Mən ona bir borcdum. Dəstəy yoluna düzəldi. Uzaq dağlara yol aldı. Ay keçdi, il dolandı. Kəram israfı ilə ayağə rast gəlmədi. Yaz günlərinin birində obalar yaylığa köçməyə başlayanda, Kəram öz dəstəsi ilə kəndə üst tutan zaman yolda qəfildən çar kazaqlarla ilə qarşılaşdı. Qanlı vurışma oldu. Qaçaqlar yaxşı sängərlərinə bilmədilər. Yoldaşlarından ikisi vuruldu. Kəndə girmək fikrindən əl çəkdilər. Hələk olmuş yoldaşlarının meyidini götürdülər. Yenə dağlara qaçdılar. Kərəmin də dostlarının da gözyaşları sel kimi axdı. Bundan sonra qaçaqlara batmaq çətini idi. Onların üstünə bir alay qoşun da yersəydi Kərəmin halına təfot eləməzdilər. Çünki qaçaqlar arxalarlı sıldırımlı bir dayağa söykəlmişdilər və hücuma keçən düşməni isə bircə-bircə bitib tökəbilərdilər. Amma Kəram buralarda çox dayanmaq fikrində değildi. Dəstənin azıqəsi qurtarmışdı. Ac sus qalmamaq üçün uzaq bir yerə çəkilib hökumət adamlarının nəzərindən yayınmalı idilər. Dəstə yenə yaylaqlara üz tutdu. Kəram ömründə bu qədər qəmgin və ümidsiz olmamışdı. Obalar aralı köçürdülər. Dağların döşü ilə uzanan dar, əyri-yürü yolları qoyun sürüləri tutmuşdu. Hər tərəfdə hay-haray qalxmışdı. Yanıqlı mahnı səsləri yamaclarda əks-səda verirdi. Kəram də yoldaşları da bədbinidilər. Qürbət diyarlarda səngərdən gəzməkdən artıq cana doymuşdular. Ən uzağı ölümdür, deyə obalarına dönmək, heç olmasa arvad uşaqları ilə son dəfə görüşmək istəyirdilər. Birdən Kəramın gözləmədiyi bir hadisə baş verdi. Dağ yolunda qan düşməni israfil ağa yaras gəldi. İsrafil ağanın obası dolama yolla dağdan enirdi. Göy mahottan vəznəli çuha geymiş, ceyrandan iti, maraldan göyçək səkil atına minmiş İsrafil ağa çeynin də aynalı tüfəng, özü kimi silahlı dostlarının nəhətəsində köçün qabağınca gəlirdi. Kəram onu lapuzaqdan tanıdı. Yoldaşlarına dönərək: "Atdan düşün, daşa girin." deyə ucaqdan səsləndi. Qaçaqlar bir göz qırpımında onun əmrini yerinə yetirdilər. Özləri də, atları da görünməz oldular. İsrafil ağa yaxınlaşırdı. O at belində necə məğrur oturmuşdusa, Kəramın ürəyində qıbtdı o edəcək qədər qamamətdi və gözəl görünürdü. Kəram intiqam saatının gəlib çatdığını düşündü. Çinlə qarışıq bir sevinç duyaraq tüfənglərini hazır tutmuş dostlarına müraciət elədi. Uşaqlar, mən deməyincə atmazsınız ha? İsrafil ağa qaçaqların düz bərabərinə çatanda Kəramın əlləri yanına düşdü. Atmayın uşaqlar, dedi. Amma özü nə üçünsə tüfəngini çaxmağından barmağını çəkmədi. İsrafil ağa nəyə isə gülürdü. Dostları da onun kimi şad və xürləyidilər. Kəram isə qəzəbindən titrir, belə bir fürsəti əldən verməyə məcbur olduğuna hiss edilirdi. Ey İsrafil, deyə qaçaq kərəm boğuq və titrəy bir nida ilə düşməninə səslədi. Mənə borcumu verməyə gəlmişəm. İsrafil ağa bir an, yalnız bir can özünü itirən kimi oldu. Ancaq təcizcə də tüfənginə əl atdı, lakin artıq gec idi. Tərkindəki oğlun şox onun hərəkətini ləncitmişdi. Mən borcumu ödədim, deyə kərəm bu dəfə artıq fərəhini boğa bilməyib, dəli kimi qəhqəhə çəkdi. Sanki onun aç sayğıı kiçnədiyini gənclik illəri geri qayıt. Mən də səni bu körpənə bağışladım. Sürətini get. Lənət bu fani dünyaya, lənət bu zamana. İsrafə ağa əl saxladı. Yoldaşları da əl saxladılar. Hamısı Kərəmi tanımışdı. Üzünü görməsələr də tanımışdılar. Bir də ki, güllə atmağın heç bir faydası yox idi. Onsuz da hədəfi görmürdülər. Kəram da yoldaşları da qaya dalında möhkəm səngərlənmişdilər. Köç uzaqlaşdı. Kəram deyəsən dərd-qəmini unutmuşdu. O qeyri-ixtiyari saçaqlı papağını gözünün üstünə endirdi. Məlahətli və zil səslə bir-iki ağız bayatı dedi.